Salam əzizləyicilər, bugünkü avtomobilimiz 2001-ci ilin Chrysleridir. Deməli, belə bir xəta kodu var ki, P0320. No crank, reference signal at PCM, powertrain control module. Deməli, xəta kodunun açıqlaması nədir? Dirsəkli valın sensorunun xəta kodu var. Deməli, bunda bir dənə də xəta kodu var idi. Qaz paylayıcı valın. Onu dəyişmişik. Avtomobildə bu xəta kodu gəlir. Avtomobil biraz işləyəndən sonra, biraz qızandan sonra başlayır sönməyə. Biz bunun xəttlərini yoxlamışıq. Xəttləri salamatdır. İndi osiloskopla da sizə göstərəcəyik ki, ümumiyyətlə bu sensor işləyir yoxsa yox. Əzizləyicilər, deməli xəttlərini yoxlamışıq. Hal-hazırda sensorumuz soyub deyə işləyir. Bu avtomobildə oxuyucu disk 60/2 deyil, burada başqa siqnallardır. Yəni köhnə avtomobil deyə belədir. İndi avtomobil biraz işləyəndən sonra, qızandan sonra başlayıb problem yaranmağa. Problem yarananda da sizə göstərəcəyik. Deməli, indi avtomobilimiz sönübdür. İndi kodda heç bir reaksiya yoxdur. Bizdə də bu siqnal ayağında 5 volt var. Bizdə problem dirsəkli valın sensorudur. Yenisini də dəyişəndən sonra sizə göstərəcəyik. Əzizləyicilər, avtomobilimiz koda düşdü. Dirsəkli valın sensoru dəyişildi və qaz paylayıcı sensorun. Avtomobildə problem hər iki sensorun sıradan çıxması idi. Diqqətiniz üçün təşəkkürlər.